Kanala abone olmağı və bildirişlər açmağı unutma. Mən açacağam bu ləyək. İndi gör nə tər... Gör nə tər açıram indi səndə bax. Açarsan bə... Gör nə tər açıram indi səndə bax. Açmaq problem deyil, partlatmaq problem. Ə, yaxşı, nə vaxtdan problem? Olan qalan bir problemimiz var, o da bu dəqiqə sözü öldürmək. Problemsizlik. Olan bir dənə problemimiz var, o da 2020-dən sağ çıxmaq. Dayan! Aa, mənim bir dənə taktikam var idi, hə, yadıma düşdü. Düzdür, 50-50-dir, özüm də ölə bilərəm nəticəsində. Bir dəqiqə, burada nə etmək lazımdır? Burad, qranatı götürsən, şeyi çəkisən. Doğursan götür də. Üzüyü çıxarırsan, burad, heç nə. Üzüyü çıxarıb qranatı atırsan, əsgərlikdə olmamısan, sən... Kim attı? Mənə. Suicide. Psycho. Bir dəqiqə, sənə attım axı. What? Attım! Yes! Və babaşı öldürmədi. Əlifində partladı, amma ölmədi. Dayan, nətər olur. Bir dəqiqə, mən maqın üstünə attım, mən öldüm. Mən niyə ölürəm? Mənimki çıxıb. Millət, sağ olun, uşaqlar. Mən də özüm... Mənimki əlimdə partladı, ölmədim. Səminki əlimdə partladı, burad. Yazığım gəlir sənə, sən ki, niyə əlimdə partladı? Non-not November-ın axırı belə. Heç bir ideyəm yoxdur, niyə ölmədim? Prosto möcüzə, burad. Aa, indi başa düşdüm, babaşı. Aa, qranatım getdi! Ay, belə, qranatım yerə düşdü. Eşitmədim. Mag, biriniz qranat atın, tutun da. O bilə, stul nə oldu, ala? Stulu görürsünüz sizdə. Psycho, sağına bax bir dənə. Psycho, sağına bax bir dənə. Sağ. Stulu görmürsən sən? Getdi da, itdi, yox oldu. Səbi şöyləsən, bağışda. Niyə mən də, bırak, niyə mən? Al, ölmədi, niyə? Noob, lox. Allah, bombalaşdı. Al, düz sən stuntdum axı, düz sən stuntdum. Al, öldün. Dayan! Sən attın! Sən niyə suicide yazdın? Mən atlayam. İndi babaş öləcək, bax, indi babaş öləcək. Öz-özünü öldürəcək babaş. Yenə putada əlimdə ölmədim. Alla, sən ölümsüzsən, amıq. Bir nə stonsunu atın da, elə bir qədər. Deyəmə, yəbə. Allah, sən niyə şamanlıq eləyirsən? Rasingan düzəldirsən, ey, qranatda fikir ver. Ay, bura, bilmir Rasingan adı. Rasingan! Az qalıb sizin ölməyin. Ay, bilə, niyə ortaq barmaq göstərir ölümsüm özümə? Blə! Blə! Gözləyin, ə, bilə, qan otduracam sizə, gözləyin. O, bilə. Loq özə partladı. Ay! Sağ olun. Loq. Qan otduran adamımıza bax. Davay, Psycho, sıx əli. Deyim, bura, Psycho yanımdadır və ümiddən mənim Psycho-ya. A, barmağın keçmişdi çeyincindən. Davay. O, necə də konsentrasiya olub, adamın səsi də çıxmış. Qranadı parçalamağa çalış, belə deyim də, loru dillə. İki əlindən parçalamağa çalış. Sən də parçalamağa çalışmışdın. Amıq, mən atanmadım, mən açıram, ata bilmirəm. Tək gözə, babaş, nə qarqa səndir? Ayda, şey, Psycho özünü öldürəcək. Yo, babaş öldürdü nə? Bir şey deyim. Öl, babaş. Cindir mən özürlüyəm. Psycho cindiri. Psycho cindir. Əsl trans sanıqlar. Hoba! Ay, bilə. Lox özünü öldürə səni. Ona el olmuşdu böyülə. İndi ikimiz öləcək. Oddum, mən oddum. Qəşşək! Trans gücü. Mark, bir dənə qalibiyyət işarəsi göstər. Qalibiyyət şərəsi göstər bir dənə. Al. İstiyorsa keyinlər. Transistor. Bax, şəyə bax, gör nə qarır. Digət bülə, Rasengan bülə. Partda. Loh, heç kimi də partdadanmadın ondan. Loh, bülə. Heç kimi də partdadanmadın. Niyə, bax da bana attım mən. Digət, bax da attım. Bir şey deyim, bir şey deyim. O bilsəm nədir? Mən qranatı azdan çox... Ay bilə, yox! Ay bilə.
Ala. Ay bla, şu şey baba şöbeti indi. Partlamadı. Aa yere sürt atsın. At baba. Atıldı, tez at, tez at. Onun üstüne sürt. Tez atıldı, o özüne. Özüne attı. Al gör ne kadar şey oldu özüne. Stolun altına girdi. Kestim ne var? Niye? Sen bir şey ölmelisin bak yani 100% mutlak ölmelisin. Ay bu ne? Psycho özde. Psycho niye? Ben özgür anlatım. Allah beni öldürdü. Allah ben öldürdüm. Ne? Ne tersi öldürdüm ben? Ben granatım çünkü gitti babaş uçtu. Babaş maiden yok oldu. Tesavvür edeceksin oyundan yok oldu maiden. Uy bile. Aa bak 100 öldürdüm ben sende. Come on. Makil. Baş ne? Ben sana bir şey attım babşe granatımı. Benim granatım sana bir şey attı. Babaş da öldü. Ben gittim divanda yatmak abi. Restart. Aa gözdeyim mendeki kalı böyle. Stolun üstüne sürt. Atılır stonsun sepende. Ha? Stolun üstüne sürt. Ha stolun üstüne burası sürt o yeri atılır sıra. Ha atılır değil ama stolun üstüne sürt atılır. Test. Aa atıldı. At. Ay bla özme. Sağ ol. Beni belirledi. Allah sıfırası atıldı benimki. Puh. Özme. Ay bla granatım gitti. Ay bla. Gitti ben de. Niye? Ben de babaşı öldürdüm. Ne dedi mak mak. Al hem hesaplarım yenilenir təzədən öyle düşür onu başa düşənmərəm. Ay belə qolumun altına atdım granatı. Təbiş sən yandırdın sən yandırdın pardon. Uy belə dalva dalı işdə. İndi baba söylədi. Məstimə atma. At atam sən üstün. Məstimə niyə? Ben prost. Ala bled. Ay bile psycho düştü. Gitti psycho. Ala ben baş kapatırım onda. Niye? Neden? Ala magra üstünde bomba patlatacağım. Ben bombamı açmamıştım hiç. Ama ben niye ölmedim? Ben niye ölmedim? Sen niye ölmedin? Brat. Granatı sıkallas. Ay bile gitti. Bakugan savaş. Gan savaş. Ala bestar. Babacı babaş yazan suicide elədi. Dedi bax. O yox niyə? Niyə? Bax mən niyə? Mən niyə öldürdüm? Məni niyə öldürürsən? Ne? Mən niyə? Bir dəqiqə. Cəbər. Magnet öldürdü belə Mən miydim nə babası dolunsun o zaman? Mən heç eləmədim. Fırat ben heç də eləməmişəm. Partladın görək bir-birinizi. Bakugan savaş. Bakugan kalk. Ola ben partladım yerə girdim. Ha, sizin. Aa ben. Babaş. İndi eşitirsen ki bester. Aa indi eşitirəm atağa. Gözdün ala. Mən baxım. C eğilmək hər oyunda C'dir brat. Səbiş mən bax. Gözdə bunu götürüb gəlib baxacağam. Elə baxacağam. İçalatına da baxacağam gözdə. İndi baksan yaxşıdır. Necəsən bro at. Hiss elədim babaş nəsə cındırıq eləyir arada. Gəbura. Ala biz niyə krab kimi dalaşırıq? Ala bax. Səbəb özünə soxur baltanı. Haqqı. Ala. Ay. Ay bülə. Öldüm ala. Ala öz şpagatına bak böyle. Uy bla babaşa bak əsl ninja deyin lan. Sen kapına bak. Buna bak. Kimkin takir psycho? Kimkin? Lan ne sen niye? Yakın durma bana. Öyle göt tutunu keserim. Öl. Bla. Dueliye bak bled. Oy bile. Double. Tez ol. İkimizi neden öldürdü?
Ne baş verir ama? Öldürdü öyle. Mago öldürdü. Silahlı da adam olmaz. Happy vuracağım seni. Yedim silahsızım daha önce. Aa, o silahı varmış. Onu... Ne babaşa bak krap dek ya. Daha fırlan bak. Ay bile. Silah düştü baba. Aa, silah düştü. Ne böyle silah düştü? Fuck. Kıcaklaşın. Ne ne? Özüme soktum. Depresiyaya düşen Sumqayıt uşağı. Özüne soktu ve helak oldu. Davay Psycho, davay! Aaa! Aaa! Fırranı fırdı, öpürü. Aaa! Uçtu! Uçtu! Ne sen? Psycho sehirbazdı. Yine bak, yine uçtu. Harry Potter bile. Dun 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 dun. Yok! Yok! Gel bilər kişi kimi, gedim silah götürüm qabaq-qabağa duel aynan bilər. Get. Ən çox xalq babaşda deyə, babaşdı budan. Allah, sox. Babaş belədi, bak kimə deyirsən, hə, soxdum. Yox, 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 Psycho, yox. Get o tərəfə. Öpürəm Psycho, Psycho-nu öldürməyəcəm indən sonra, Psycho. Müttəfiqim oldu indən sonra. Ay bilə, nə tez öldüm, müttəfiq. Ay babaşa, inanmıram babaşa bir saxladım və sonra babaşa bir saxladım. Mən heç nə eləmədim. Heç nə eləmədim. Yetim şey oldu, hepsi edir. Öldü, amma Sumqayıt ruhu dirildi, öldürdü. Sumqayıtlılara bu arada salam buradan. Stereotiplərə inanmayın. Hala niyə deyim, ben de... Qoruyacağım səni, Psycho. Kimə gedirəm, rədd oldu. Qoy, ay bilə, öldüm. Mənim də hisslərim var, hə? Baltalayacam sən, gəl. Ali, yenə çıxdı əlindən, öz yumruğunu iləmişəm. Öldürəsən. Ala, öldürəcəm hamınızı, gəlin bura, uca başa düşdüm sürməyə. Haradasan? Yəni, görüm yerini. Mən sizi axtarıram, bilət. 100% eyni xəritədəyik. Hə, 100%. Və mən sizi tapan kimi biçəcəm, ha. Gördüm, ha, gördüm. Tapan kimi biçəcəm hamınızı. Kimsə gördüm. Sənə başqa sürməyə. Sürməklə deyil də, təkcə, söhbət də odur. Sürməklə də əsas xəbər, inan, inan. De, öl elə bilə. Dayan, kimisə meydini gördüm. Ay! Ay bilə, öldüm. Açıqa. Ölmədim. Getmir, getmir, bak, getmir. Ay bilə. Lox yığını bilə, lox. Mən babaşı öldürmək istəyirəm, Psycho, mən dəymə. Mən bilmirəm babaş hansıdır. Ay bilə, babaşın it bəxti var. Allah, qız olan babaş da. Psycho öldü. Necə? Bu oyunda da suicide eləyə bildim, hə. Falan. Ay bilə. Mən sındırdınız ona görə. Haradasan babaş? Arxamda. Ay bilə. Oy bilə. Kimin salto vuran? Oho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 h
Valla World of Tank'tan elə bu qədəm kayıp almamışsın. De öl elə. Log format edəyəm mi? Öl elə. Yo blə, yo bitch, yo, yo. Gözləyirdim gəlmədi, nə qaldı?